Bir itkin elanı nəzərinizə çatdırın. Bu ilin fevral ayının 13-ü səhər saatlarında 61 yaşlı Nüşabə Hüseyin qızı Mahmudova yaşadığı Xırdalan qəsəbəsindəki evindən çıxıb və bir daha geri qayıtmayıb. Evdən çıxarkən əynində qəhvəyi rəngli köhnə palto, başında şal olub. Gedərkən evin qapılarını açıq qoyub çıxıb. Bu şəxsi görənlərdən 055-769-28-07 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.